Xaçmazın girişində bərbəzəkli tarix qarşılayır adamı. Son bir neçə ildə düzüb qoşublar. Heykəllərin, tarixi abdələrin, orta əsrlərə aid silahların maketlərini görəndə ümidlənirsən. Düşünürsən ki, bir parka bu qədər pul töküb, içində saxta tarix düzəldiblərsə, gör gerçək abdələrə diqqət hansı səviyyədədir. Ancaq park adı qoyulan bu pul qəbristanlığından cəmi 3-4 kilometr aralıda yerləşən, qədim Şıxlar kəndinə girən kimi o yeni doğulan ümidlər, tapınaq cəngavərlərinin atlarının tapdağı altında can verir. Səlib yürüşlərinin hələ də davam etdiyini anlayırsan. Ən yaxşısı, tariximizə qarşı bu görünməz müharibənin detallarını göstərək, özünüz baxın. Xaçmazda rəsmi qeydiyyata alınmış 60-dan çox tarix və mədəniyyət abidəsi var. Hamısının da üstündə bəzəkli şriftlə yazılıb ki, Mədəniyyət Nazirliyi tərəfindən qorunur. Amma abidələrə baxanda anlayırsan ki, bu lövhələrdə nəsə yanlışlıq var. Bəlkə də bizim aidiyyəti qurumlar qorumaq sözündən başqa nəticələr çıxarır. Əslində, lövhələr belə yazılmalıdır. Bu abidə Mədəniyyət Nazirliyi tərəfindən dağıdılır. Xaçmaz rayonunda səfərdə olarkən çəkdiyimiz bir neçə abidənin ikisindən söz açacağıq. Şeyx Yusif türbəsi Şıxlar kəndində yerləşir. 14-15-ci əsrə aid edilən bu türbə Azərbaycanda geniş yayılmış Xəlvəti təriqətinin Seyid Yəhya Bakuvidən sonrakı siması, onun müridi və davamçısı Mövlana Şeyx Molla Yusif Müşkirinin əbədi məskunlaşdığı yerdir. Türbənin həyətinə girəndə ayaqqabını çıxarmalısan. Yerə sərilmiş kilim sənə istiqamət verir. Yaşıl rəngli, ağzı qıfıllı, nəzir qutusunun yanından keçib türbənin içinə girirsən. Ala qaranlıqdır, biraz da vahiməli. İç-içə iki otaqdan ibarətdir. Günbəzin altındakı əsas otaqda Şeyx Yusif və xanımı, digər otaqda isə müridləri uyuyur. Kimlikləri bəlli deyil. Türbənin həyətində bir neçə məzar var. Xüsusi ornamentli, hündür başdaşların üzərindəki yazılar qəbirlərin təriqət mürşidinin doğmalarına aid olmasından sorar verir. Həmin yazılardan məlum olur ki, görkəmli Azərbaycan filosofu Şeyx Yusifin digər övladları və nəvələri də şeyxlik titulu qazanıb, onun nəzəriyyəsini Qarabağdan Şirvana, Şirvandan Qubaya qədər digər ərazilərdə də təbliğ ediblər. Yaxınlıqdakı meşənin içərisində daha bir türbənin bünövrəsinə, ətrafında isə hündür və qədim məzar daşlarına rast gəlinir. Sakinlər buranın Mövlana Yusifin qardaşı Şeyx Qasımının ziyarətgahı olduğunu söyləyirlər. Şeyx Yusif Müşkirinin türbəsi bir dəfə yandırılıb, amma qısa sonra bərpa olunub. İndi nəinki Azərbaycanın digər bölgələrindən, hətta Dağıstandan da bura ziyarətçilər gəlir. Nəzir niyaz verir, arzularını, diləklərini pıçıldayıb gedirlər. Türbənin həyətindəki niyyət ağacına bağlanan parçaların çoxluğundan da xeyli ziyarətçinin gəldiyi bəlli olur. Bir də həyətdə çox sayda xırda daş qalaqları diqqət çəkir. Yaxınlaşanda görürsən ki, bunlar sıradan daş yığını deyil. Sən demə, insanlar bu daşları üst-üstə qoymaqla arzuladıkları evin formasını yaradırlar. İnanca görə daşlar anında uçmasa, istədiyin evə sahib olacaqsan. Əvvəllər insanlar balaca evlər tikilmişlər. Amma indi düzələn daşlara baxanda məlum olur ki, hamı nazirlərin villalarından arzulayır. Hətta bu maket villaların həyətində ərinməyib hovuz düzəldənlər də var. Ən maraqlısı da budur ki, yaxınlıqda daş az olduğundan özlərini əziyyətə verib kənardan daş daşımırlar. Əvvəlki ziyarətçinin düzəltdiyi evi dağıdıb, daşlarından öz niyyət etdiyi villanı qururlar. Beləcə, nə qədər böyük villa niyyət etsən, o qədər də çox ev dağıtmalı olursan. Bura isə həmin Şeyx Yusifin məscididir. Kəndin içindədir. Deyilənə görə əsası Şeyxin özü tərəfindən qoyulub. Onu digər məscidlərdən fərqləndirən bir özəlliyi də var. Təkbir gətirdikdə səsin özünə qayıdır. Amma indi daşı daş üstə durmur. Sökülən yerlərinə daş qoymaq istəsən də, anındaca uçur. Sakinlər 100 illəri yola salmış bu tarixi abidənin uçmaması üçün damını dəmirlə örtüblər. Amma indi o da sıradan çıxıb. Qapısı çürüb Allah evinin. Əl vurduqca ovalanıb tökülür. Pəncərlərinə isə dəmir barmaqlıqlar vurulub. Qapı yox. Amma pəncərə barmaqlıqlı. Uzun illərdir azan səsi eşidilməyən Şeyx Yusif məscidi sahibsiz heyvanların yuvasına çevrildi. Ömür boyu xəlvətlik kimi önəmli bir dini fəlsəfi dünya görüşünü yayan müqəddəs Mövlananın uyduğu türbəni yüzüllərdir qoruyur, tikdiyi məscidi isə dağıdırıq. Nə yaşıl kimi var, nə də Mədəniyyət Nazirliyinin lövhəsi.
anlayırsan ki, həyatında yaşıl qutusu yoxdur deyə baxan da yoxdur. Yəqin elə buna görə də duaların qəbulu da, möcüzələr də məscidin içərisində yox, damında baş verir. Özü can üstündə olan Allah evinin uçub sökük damında iki həyat başlayıb. İki yaşıl doğulub, göyə doğru uzanır. Dini kitablarda müqəddəs buyurulan iki ağac, biri üzüm, digəri isə əncir. Sanki bizdən qaçıb gəldikləri yerə, cənnətə getmək istəyirlər.